martın 18-də Şuşa şəhərinə ilk turizm məqsədli səfər təşkil olunub. 40 nəfərdən ibarət olan ilk heyət səfər zamanı Füzuli Beynəlxalq Hava Limanı, Füzuli rayonunda anım gününə həsr olunmuş xatirə lövhəsi və şəhərin mərkəzindəki dağıntılarla yaxından tanış olublar. Təşkil olunan turun davamı olaraq turistlər Şuşa şəhərində Cıdır düzünü və Molla Pənah Vaqifi Muzey Məqbərə kompleksini ziyaret ediblər. Qarabağ bölgəsi ümumiyyətlə gələcəkdə turizm baxımından ən perspektivli bölgələrdən biri olacağına əminəm. Bütün dünyanın gözü hal-hazırda buradadır və inanıram ki, daha çox turist qəbul etməyimiz üçün bu yerin inkişafına böyük töhfələr veriləcək. Bizim şəhidlərimizin, xüsusi təyinatlı qüvvələrin sayəsində biz hal-hazırda bu torpaqlarda gəzirik və gəzməyə davam edəcəyik, əbəd olaraq qalacaq. Allah onların ruhunu şad eləsin. Birinci dəfə idi müharibədən sonra, bizim qələbədən sonra biz gəlib çıxmışam bu Şuşaya. Bu mənim çox böyük arzum idi. İndi bəs necə deyərlər, mən öz arzuma çatdım, mənim yol həyat yoldaşımdan bir yerdə. Allah bütün halkımız arzumuzu çatsın. İki günlük tur çərçivəsində turistlər Şuşa qalasını, Şuşa qalasının Gəncə qapısını və Xarı Bülbülün simvolunu, yuxarı Göfərağa və aşağı Göfərağa məscidlərini, Bülbülün ev muzeyini, eləcə də Çuxur məhəllədə yerləşən abidələri, Merdinli məhəlləsini, Sadıqcanın evini, güllələnmiş büstlər olan meydanı, Xurşudbanın Atavanın sarayını, şairənin vəsaitə hesabına inşa edilmiş bulağı, Üzeyir Hacıbəylinin heykəlini və Natavanın malikanəsinin ərazisini ziyaret edəcəklər. Bugün çox səbirsizliklə gözləyirdik, çox sevincliyik. Yəni sevincimizin həddi hüdudu yoxdur. Çox sevinirik yəni. Burada gəlməzdə həm sevinirik, həm də o burada canlarını fəda vermiş şəhidlərimizi anırıq, duyğulanırıq. İllərlə biz məscidlərimizə dua eləmişik ki, inşallah Şuşa şəhərinə qayıdaq, burada ibadət eləyək. Şükürlər olsun bu günümüzə. Valla, yəni, bundan gözəl nə ola bilər? Qeyd edək ki, 2 və 3 günlük turlar həftədə bir dəfə olmaqla icra ediləcək. Növbəti mərhələdə turların sayının tələbə əsasən artırılması nəzərdə tutulur. Vətəndaşlar turlarda iştirak etmək üçün turizm şirkətlərinə müraciət edə bilərlər.